Salam hər kəsə. Bugünkü yerdə hansısa Monqolların Azərbaycana ikinci və üçüncü yürüşləridir. Qazan xanisvarlarınızı ayrıca bir videoya hazırlayacağım. Çünki o genişdir. Mən də hər incəliyinə qədər demək istəyirəm deyə. Ona görə də onu ayrıca hazırlayacağım. Belə, indi başlayalım ikinci yürüşdən. 1231-ci ildə oldu. İkinci yürüş Cormağan rayonunun başçılığı ilə. Burada artıq yəni, tutduqları əraziləri burada möhkəmləmək üçün gəliblər. Birincisi də bildiyiniz Cəbə və Subutanın başçılığı ilə orada kəşfiyyat xarakterlidir. Amma burada artıq tutduqları ərazilərdə möhkəmləmək üçün gəliblər. Bu zaman isə Cəlaləddin buradaydı, Monqolların gəlişinə eşidir, əvvəlcə qonşularından kömək istəyir. Mən ötən videoda da dedim ki, onu pis qonşu adlandırırlar, arzu olunmayan qonşu adlandırırlar, heç kəs ona kömək eləmir. Və Monqolların ikinci yürüyüşündə artıq Azərbaycan ərazilələri tabir olmağa başlayır, işğal olmağa başlayır. Deməli, Marağa, 1231-ci ildə Marağanı tabir edirlər. Sonra bilirsiniz də, Təbriz birinci yürüyüşdə 3 dəfə xərac verib xilas olub. Ümumiyyətlə, birinci yürüyüşdə nələrsə xilas olmaq ola bilər. Amma ikinci yürüyüşdə artıq xəracat bu kimi məsələlər keçmir. Artıq bunlar tabi etməyə, işğal etməyə gəliblər. Ona görə də deməli, Təbrizdə tabi edirlər, hətta Təbriz sənəşkarlarında aparırlar, qaraqoruma aparırlar. 1231-ci ildə tutulduqdan sonra Təbriz sənəşkarlar özdə əvvəlki kitablarda var idi, onları aparırlar. Bilsiz nədə istifadə edirlər onları? Silah hazırlanmasında. Oradan bu məktəbdən istifadə edirlər onları. Belə. Sonra Gəncəni, 1235-ci ildə Gəncəni tabi edirlər. İndi Gəncə haqqında bir məqamda deyim. Gəncə əhalisi nə edir? Monqolların əlinə keçməsin deyə öz mülklərini yandırır. Bunu xəbər tutan Monqollar isə onlar da gəlib, yəni buna çox əsəbləşilir, bir partiyada onları yandırır ki, yəni siz yaxşı yandıra bilmirsiniz. Nəysə, yəni Gəncə də yandırılır, yandırılan şəhər Gəncədir. Düz özdə Gəncə 4 il xaraba vəziyyətində qalır. 4 il xaraba qalır, 1239-da Gəncənin bərpası başlayır. Belə, və nəhəmət 1239-cu ildə Dərbəndin tutulması ilə Azərbaycanın işğalını Monqollar başa çatdırdı. 1239-cu ildə Dərbəndin tutulması ilə Azərbaycanın işğalını Monqollar başa çatdırdı. Səlcuqla nə başa çatdırmışdı? 1066-cı ildə Səlcuqla Şirvanşahların tabi edilməsi ilə. Belə, və 1239-dan 1256-cı ilə qədər Azərbaycan Ali Monqol Xaqanının canişini tərəfindən idarə edilir. Ali Monqol Xaqanının göndərdiyi canişin tərəfindən idarə olunur. İndi burada ikinci yürüş zamanı, burada artıq Ali Monqol Xaqanının canişindən biri də Arqun Ağa olur. Arqun Ağanın siyasəti nədir? Yerli feodalların köçəri Monqol əyanlarının asıllığını gücləndirmək. Yerli feodalların köçəri Monqol əyanlarının asıllığını gücləndirməkdir. Bu yerli feodallar da Ali Monqol Xaqanının tacqövmə mərasimində iştirak etməli idi. Bir də öz malikanələrini idarə etmək üçün yarlı qalırdılar, icazə sənədi alırdılar. Yarlıq ikinci yürüşdən sonra bu termin işlənməyə başlar, yarlıq alırlar. Bu belə. İndi keçirəm üçüncü yürüşə. Deməli, üçüncü yürüşlə 1236-cı ildə başlayır. Hülakü xanımın başçılığı ilə başlayır. Deməli, 58-ci ildə isə Bağdada tabi edir, Abbasilər xilafətinin bağına son qoyur. Bilirsiniz də, Abbasilər yaranmışdı, 750-ci ildə hakimiyyətə gəlmişdi. Və 1258-ci ildə isə Abbasilər varlığına son qoymaqla, yəni Bağdada tutmaqla, elə Bağdada xilafətdə deyirlər, amma bilirsiniz də, 960-cı ildə mərkəz Bağdada köçürülüb deyə, təxminən o 960-cı illərdə. 762-ci ildə daha doğrusu. Bağda xilafəti də adlanırıb. Bağda xilafətin, Abbasilər xilafətin varlığına son qoyur. Və Hülakülər dövləti yaranır. Bu da təxminən 100 il. Bir əsr mövcud olur. 1357-ci ildə. Hülakü xan el xanı titulunu alır. Yəni, elin xanı titulunu alır deyə dövlət el xanilər adlanır. Baxın, el xanilərlə eldənizləri qarışdırmayın. Eldənizlər ildəgizlərdir, eldənizin adı ilərdir. Amma bu, elin xanı adını alır deyə, bu, el xanilərdir. Bu, həm də Monqol dövlətidir. Eldənizlər dövləti bizim özümüzündür. Burada Nəsrəddin Tusi'nin adı qeyd olunur. Nəsrəddin Tusi Hülakü xanın məsləhətçisi olubdur. Amma Abaqa xanın isə vəziri olubdur.
Deməli, bunların yaylağı Qarabağ, qışlağı isə Muğan, Arnavutdur. Məntiqinə fikirləşək. Bunlar yəni yayda durub da, daha doğrusu qışda Qarabağda qalmayacaqlar ki, yəni yayda sərin yer istəyirlər, qışda da isti. Ona görə də yaylaq məntiqindən Qarabağdır. Qışlaqdakı Arranda, Muğanda, 10 sinifdə Arranda verirdi. Sonra paytaxtlarım Marağa, Təbriz, Sultaniyə, Təbriz, 2 dəfə yəni Təbriz olubdu və Təbriz şəhərinin paytaxt şəhəri olması əsnə qalsın onun inkişaf etməsinə gətirib çıxarıb. Ümumiyyətlə, bu üçüncü yürüyüşdə məqsəd Azərbaycanı, yəni tutduqları ərazinin yeni yaradılmış dövlətin tərkibinə daxil etməkdir. O zaman Azərbaycan deyəndə Şimali və Cənubi Azərbaycan nəzərdə tutulurdu. Ərazi 250 min kvadrat kilometr idi. Belə, bir də Arranın idarəsi tapşırılmışdı Şəhzadə Yuşmuta. Şəhzadə, yəni hökmdardan sonrakı varisdə Şəhzadə Yuşmuta tapşırılmışdı. Və buradakı, yəni elə Hülakü xan özü də oturaq əhalinin istismarı nəticəsində mərkəzləşdirilmiş, vahid mərkəzdən idarə olunan dövlət qura bilir. İndi mən sizə Qızılordayla münasibətlərindən də deyim, belə bitir. Qızılorda əslində qalsa bu da digər bir Monqol dövləti. Yəni Çingiz xanın nəvələrindən biri olan Batı xanın yaratdığı bir dövlətdir. Bu Qızılorda dövləti təxminən 1243-də belə yarandı. Hələ ki, o haqda çox geniş danışmam Qızılorda haqqında, amma münasibətlərindən biraz deyim ki, bunların arasında münasibətin pozulmasına səbəb də var, bəhanə də var. Bəhanə onu deyir ki, Qızılordalılar bunu deyir ki, babamı Çingiz xanın dəstəyinə görə bu ərazilər bizə satmalıdır, Azərbaycan ərazisi bizə satmalıdır. Babasının vəsiyyətini bəhanə kimi irəli sürür. Amma əsas səbəb nədir? Əsas səbəb isə Azərbaycandan gedən ticarət yollarına hülakülə sahib olmuşlar. Təbii ki, Qızılorda da buradan gələn gəlirdən məhrum olmuşdu deyə. Ona görə də bunların arasında elə 100 ilə yaxın davam edən mübahisə gedir. Elə axırda da Hülakülərin varlığına Qızılordalılar son qoyur. Birinci elə ilk döyüşlər 1263-65-də olur. Mən Qızılorda dövləsində o haqda çox geniş danışacağım deyə, çox da geniş danışmıram. Bir onu deyim ki, 63-65-də ilk toqquşmalar olur, sonra 1335-də Özbəyin yürüşü olur, 1385-də Azərbaycana Toxtamışın yürüşü olur və 1357-də Xanlıqan düzdür, mədəm, 57-də Canıbəyin yürüşü olur, Canıbəyin sən qoyur, 85-də isə Toxtamış orucu sonra. Yəni, bunların Qızılordalılarla münasibətlərinin pozulmasının səbəbi də Azərbaycana sahib olmaq uğrundadır. Belə.